Hamınızı ürəkdən salamlayırıq. Mən Azərbaycanlı Milli Birlik Yarışması efirdədir. Ədəbiyyatla aranız yaxşıdır. Yaxşı deyin. Yaxşı deyin. Onda sizin üçün ədəbiyyat sualı. Məhəmməd Füzul və İmadəddin Nəsimin arasında qalmışam. Daha sonra Məhəmməd Füzulu fikirləşirəm, amma dəqiq bilmirəm. Kim kömək eləsin sizə? Yanarım Qəzəli İmadəddin Nəsiminki. Bən Radiyam. Qurban sizin qardaşınızdır deyəsən. Bən. Bənziyirsiniz bir-birinizə. Qardaşınıza təşəkkür eləmək lazımdır. Çünki bu İmadəddin Nəsimidir, bəli. Maraqlar tam vəzifəsi edin. Yəni, xüsusundan bağlı olaraq daha çox siyasi məqalələrlə məşğulam və tarix, fəlsəfə və bəzi siyasi mütəfəkkirlərin əsərlərinin daha çox Maraqlarım daha çox turizm fakültəsində oxuduğum üçün ölkələr haqqında maraqlı məlumatlar toplamaq, bir də turizm bölgələri haqqında öyrənməkdir və intellektual yarışlara baxmaq. Maraqlarım bədii filmlər izləmək və elm fantastik janrda kitablar oxumaq. Fantastik janrda kitab oxumaq. Hansı yazıçıların? Cass Morgan və İsaq Asimovun yeni kitablarını oxumağa çalışıq. Dahi nağıllar ustası Hans Christian Andersen zamanında belə bir cümlə işlədi. O deyib, heç bir şey əl çatmaz dərəcədə yüksəkdə deyil. Yetər ki, insan onu ürəkdən istəsin.